səni qalar. Bir də onun yanında görsəm, sizin ikiniz də tikə-tikə toxlayacaq. Al! Al, öldür məni! Dilara sənin yanına gəldi. Bu Dilarənin neçə il yaşadığı kənd var idi, ha? Kim desə, o kəndin adamıdır. Gəlib, bıçaqlayıb, gedib. Vicdan Haqqı serialı 30 mart saat 21.15-də. Baş sponsor Saliton Mağazalar Şəbəkəsi. Rəsmi sponsorlar Spark İnşaat və İcaz Toyuqları.